Virginia'dan salamlar. Yam yaşıldır Virginia. O qədər yaşıldı ki, bütün ərazisi boyunca gəzdikcə qarşınıza milli parklar çıxır. Çünki hər tərəf meşədir. Bu, milli parklardan ən böyüklərindən və tarixi olaraq keçmiş, yəni köhnə olanlarından birindəyik hal-hazırda. Shenandoah National Park deyirlər. Bura gəldik və nəhayət ki, Virginia'ya gəldiyimizdən, yerləşdiyimizdən bəri ilk dəfə olaraq dağ gördük. Hal-hazırda da bu milli parkı əhatə eləyən və Virginia'nın belə deyək də, bir böyük dağ silsiləsi hesab olunan Blue Ridge dağlarından aşağı vadiyə doğru bir mənzərə izləməkdəyik. Deməli, milli parka giriş maşın olaraq $25-dır. O pulu ödəyib içəri girdikdən sonra artıq bir 40-50 maillik, söhbət artıq təxminən bir 60-70 kilometrlik məsafədən gedir ki, bir maşın yolu var və o maşın yolu boyunca getdikcə yüksəkliyə qalxaraq, ətrafı seyrilirsiniz, təbiətə doyursunuz, arzu eləyənlər hikinglə məşğul olur, arzu eləyənlər ailələr nəsillikcə yığılıb gəlib pikniklə məşğul olurlar, amerikanların ən sevimli məşğuliyyətləri. Amma bütün bu məsafə boyunca tam nə az nə çox düz 75 dənə izləmə, panoram izləmə məntəqəsi var ki, oradan təbiətin, havanın, hər şeyin keyfini istədiyiniz qədər çıxarda bilərsiniz. Amerikada buraya gələn hər kəsin bildiyi və elə burada xas olan başqa bir şey var. Nədir o da? Ceyranlar, dələlər, marallar və eləcə də çoxlu sayda digər sürünənlərin və hətta hal-hazırda indi də mövsümüdür. Mövsüm quşlarını izləməkdən ötürü xüsusi məntəqələr mövcuddur.